Assalamu alaykum, qadirli yurtdaşlar. Növbətdəki videomuz çünki maşınlara bağışlanır dostlar. Göstərilib duran Vazik avtomobili satılacaq zülük bilən 1989-cu il Mazda motor, hələ metan zeytan qoyulmadan səllər gedə yurtdurdu. Bolulara moşni dostlar. Perdokları ba. Hazır bir xatar içlərini göstərəmiz yenə. İyi gedən dostlar satıladı zülük bilən. Bunu işləb duran Heydəlib durğan maşin dostlar. Arka tərəfləri. Əcəb. Pul topalı o maşin dostlar. Kimə gərək olsa ekranda nömrələrini qaldıramız. Narxına gələdən bolsaq. Narxı 25 milyon aytılıb durdu. Gəliş bərlədi. Variantları telefon nömrələri də buladı. Ümumiyyə telefon atıb gəbləşib olsa da buladı. Yetməyəndə bir 2-3 ay qaraşıqan mərəmənlərdə. Üstündə telefon atıb gəbləşib olsa dostlar. Perdokları işləb tutdu, dokumentləri saz, həm özü adı düşdü dostlar. Krasikçisinə gəl adam bozaq, bəlları özünü krasikçisəkən, özünü zavası qoyub, şöyründə bağda gələn. Özü görünür qandırdı, tən şimdi, şimdi nə bağ. Şurada krasikçi bu, bəlları həm özü özünü ki. Asıl şinyaları, sivitləri həm özü yanıb işləb tutdu, həm yerə cavab dostlar. Bir maa ekranda nömrdən qaldıramız, bir maa telefonu atıb, gəbləşib, asılarız mümkün. Sağdalaşıb. Şimdi Vazik izlə bilgən yurttaşlarımıza İbək qoyar əsə videoma. Sağ olunqa, salamat olunqa. Get gəzikən vaxtlarınıza razı olunqa.